Salam, hər vaxtınız xeyir olsun. Sabunçu rayonu Zabrat 1 qəsəbəsində yeni bir həyət evi satışa çıxıb. Zəhmət olmasa videoya sonradək baxın. Ev haqqında bütün məlumatlar video daxilində qeyd olunub. Kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın. Ev 3 sot torpaq sahəsində inşa olunub. 3 otaqdan ibarətdir. Yerdən kürsülüdür. Qazı, suyu, ışığı daimidir. Marşrut evin qarşısından keçir. Ətraf tam yaşayışdır. Şəxsi özünə tikilmiş evdir. Evin arxa hissəsi bağ sahəsi kimi saxlanılıb. Həyətdə əlavə olaraq hamam və sanitar qovşağı da var. Və bura göründüyü kimi bağ sahəsidir. Tam təmirli həyət evidir. Qiyməti videonun aşağı hissəsində qeyd olunub. Əlavə suallarınız üçün də nömrə ilə əlaqə saxlaya bilərsiniz. Daxil olaq evə. Daxil olduq evə. Bura qonaq otağı. Qonaq otağından da digər otaqlara paylanılır. Videonun əvvəlində biz səhv dedik, ev 4 otaqdan ibarətdir. Qonaq otağından da digər otaqlara paylanılır. Sol tərəfdə bir otaq. İkinci yataq otağı. Və üçüncü otaq. Və girişdə sağda isə mətbəx yerləşir. Və sağ tərəfdə isə mətbəx yerləşir. Mən elanı təkrarən yeniləyim. Sabunçu rayonu Zabrat 1 qəsəbəsində 118B nömrəli marşrutun sonuncu dayanacağında 3 sot torpaq sahəsində 4 otaq həyət evi satılır. Ev şəxsi özünə tikilmiş evdir. Bağlı bağçalı həyət evidir. İstilik sistemi kombidir. Qiymət videonun aşağı hissəsində qeyd olunub. Əlavə suallarınız üçün nömrə ilə əlaqə saxlaya bilərsiniz. Bu və ya digər elanlar üçün kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın.